Tərtər rayonu Bəyəmsarov kənd sakini Vəliyev Mail Məhəmməd Hüseynoğlu öz problemi ilə əlaqədar Kanal 13-ə müraciət edib. Bəyəmsarov tam orta məktəbin riyaziyyat müəllimi olan Mailin problemi məktəbin direktoru olan Məmmədova Fəhruz Qaraqızı, daha dəqiq desək, onun həyat yoldaşı olan Qurbanov Lütfi Kamran oğlu ilədir. Mail iddia edir ki, məktəbin direktoru Fəhruz olsa da məktəbi Lütfi idarə edir. Yeni təyin olmuş direktorla müəllimlər arasında ədavət yaranıb. Belə ki, o dərs bölgülərini düzgün aparmır və müəllimlərdən pul tələb edir. Biz 1988-ci ildə Tərtər rayonu Bəyəmsarov kəndində gəlib məskunlaşmışıq. Eyni zamanda bu məktəbin ilk açılmasında, orada təşkil olunmasında iştirak eləmişəm. Birinci ildən deyilə bu məktəbə riyaziyyat müəllimi kimi təyin olunmuşam. Hal-hazırda da bu məktəbdə işləyirdim. Bu direktordan əvvəl direktor işləyib, heç bir aramızda münasibət, incilik, şikayət olmayıb. Ancaq bu yeni təşkil olunmuş direktor bizimlə ədavət aparır, prinsip aparır, haqsızlıq yaradır məktəbdə. Dərs bölgüsünü düzgün aparmır, varislik prinsipini düzgün eləmir, ədalətlik prinsipini əməl eləmir. Hamısını deyir, mənlə tərbirləm elə, bu məktəbin ağası mənəm, mən də bu işi aparacağım. Hansı ki, o işləri danışan bizə, bu zulümü eləyən direktor deyil, direktorun əridir. Bu adamda mən bunun bu hərəkətlərini, haqsızlığını qəbul eləmirəm. Deyirəm ki, sən kimsən, sən bizi kim bilirsən, müəllimsən. Qoy bunu direktor desin. Dərsi bu bölür. Dərsi böləndə necə bölür? İxtisas üzrə dərsdən vakant çıxardır. Mənə 10 saat dərs verir, deyir, 5 saatını vakanta çıxardır. Mali müəllim gətirəcəm. Bu müqavilə yolla müəllimlər gətirir. Dərsləri onlara paralel, o fərsək dərsləri bizə dərs vermir. Eyni zamanda məktəb üzrə ümumi orta məktəbdir, məktəb üzrə 24 saat dərnək məşğələ var, onun 11 saati direktorla direktorun əlindədir. Qalan 7-8 saati məsələn qohum əqrəbasındadır, məktəbdə qohumbazlıq yaradıb. Məktəbdə öz istədiyi kimi hərəkətləri edir, yoldaşlarla belə münaqişə yaradır, hətta üstlərinə hücuma çəkir. Bu cümlədən də bax, bu haqq hesablara tüccar olanın biri də mən olmuşam. Elə başlayır ki, sən niyə baş aparırsan, sən niyə pul vermirsən? Ay, niyə pul verim? Deyir, mən tarifikasiya təsdiq edəcəm. Hər saatinə 1 manat, sinif rəhbərinə 10 manat. Bu işləri də mən eləmədiyimə görə mənə dərsi də az verir. O pul yığımına qarışmıram, ona görə mənə dərs vermir. Hətta sinif rəhbəri müəllimdən alır ki, tarifikasiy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 asi
məktəbi region məndən pul istəyir, mən regiona pul verməliyəm. Mənə pul verir. Odun göndərir dövlət, rayon odun göndərib deyir oduna pul verir. Bu işə, o işə, nə bilim, qurbanlıq bayramında pul alır. Qəzet pulla rüsumsuz deyir, gizli pulumu, nə qədər qriyacı pulumuz var, onun faizini qəzet puluna verməlisiniz. Hal-hazırda mənim əlimdən aldığı sinifin sinif rəhbərini bir yoldaşa həval edib. O yoldaş da ona yaxın durmur. Bu jurnal yazılmalıdır. Ona görə də jurnalı özü yazıb. Bütün ki, bu işləri özüm aparacağım. Bu adam həm iki sinifdə sinif rəhbəri aparır, həm bu nədir, yoldaşının vəzifəsindən istifadə edərək bizim başımızda hegemonluq edir, qardaş. Mən də bu haqsızlığa dözə bilmir, intervyu verəsi oldum. Sonda onda qeyd edək ki, qarşı tərəfin fikirlərini işıqlandırmağa hazırıq.